Sabahınız xeyir olsun. Hamilələrimizə bugün baxmağa test başladıq. Bir gözəl hamiləmi, sülüm ayalama hamiləmi sizlərlə paylaşım dedim sabah-sabah. Çox əziyyət çəkənlərdən biri, həm biz, həm o çox əziyyət çəkdi. Birinci uygulamamız da alınmadı, sonra bəzi problemler oldu. Təkrar ikinci uygulamamızı etdik və gördüyünüz kimi ümidini kəsməyən gözəl hanımımızın indi kəsəsini gördük. Kəsə gayet gözəl, sağlıklı, yuvarlak içəridə görürük. İnşallah o gün olsun, sağ salamat, evladını ona verək. Önəmli olan sonucdur. Hər zaman deyirəm, sonuca gəlməkdir və hədəfimiz nədir? Evlad sahibi olmaq. Hamilə qalmaq əlbəttə ki, hədəfimizdir. Amma evlad sahibi olmaq, artıq həkim-həkim gəzməmək, bu bizim ən çox istədiyimiz, yəni artıq patientlərimizi, illərcə gəzən patientlərimiz var, bütün həkimləri ağrısa gəzir. Bütün şəhəri, bütün həkimləri, hətta xaricə gedib gələnlər var və önəmli olaraq sonuç evlad sahibi olub bu işi tamamən bitirmək. Neçə il sonraydı sizdən? 14-dür. Tamam olduq, 15-ə keçdik. Tam 15 il sonra bu kəsəni görmək inşallah sağlıqlı olar və sonsuzluğa son deyər.